İnsanlar həyatda ərəsi bir cürə tanış olurlar. Müəyyən insanların arasında vasitəçi olur, müəyyən insanların arasında vasitəçi olur. Bizim çox qəribə tanışlıq tərzimiz var. Deyəsizlər, rejissor danışır, idmanla nə əlaqası var? Hərdən mən də dəmirdən, dümürdən alınam. Baxmaya bunun qədər nəticə verməsəm də. Amma bir gün girdim zala, bir də baxdım, nəsə qışqırıq səs gəlir. Biz de o tamaşaçılardan üzr istəyib o səsi, belə səs çıxara bilmərəm. Oğla, nə məsələdir, nədir? Bəs Hacı Zahar məşq edir. İnsan məşq edir ki, əzələsi bərkisin və yox nəsə eləsin. Mən gərdim dəmir üstündəki o çəkiləri görəndə, başa düşmədim həqiqətində nə verir. 200-dən çox çəkiydi deyəsən. Belə, ama valla bu, sən nə eləməksin? Nəmin qolla bax, ha? Bir də mənə baxın. Elə bir ki, bu, mənim bu ayağım, operator çəkildi, elə ki. Mənim bu ayağım bunun burasındadır. Bir növ insan fəxr eləyir ki, Azərbaycanda belə biləkli, qollu insanlar var. Bu il Azərbaycanın üzünə uğurların açılma ilidir. Bir tərəfdən Eurovision, başqa idmançılarımız və Zaur. Əziz tamaşaçılar, çempionla bir gün verici, bugünkü çempionumuz Zaur Cəfərovla sona yetdi. Gələn çempionla görüşənə dək. Sağ olun, salamat qalın.